Onlar adlarını təkcə tarixə yazmadılar, həm də ən uca zirvəyə, şəhidlik zirvəsinə yüksəldilər. Bu pik nöqtədə olanlardan biri də Ramazanov Şamil Ağasəfoğludur. O, 1976-cı ildə yanvarın 19-unda Ağsu rayonunda anadan olub. 1993-cü ildə orta təhsilini başa vurduqdan sonra Ağsu rayonundan hərbi xidmətə çağırılıb. Gəncə şəhərindəki ən saylı hərbi hissədə təlim keçən Şamil, komandirlərinin verdiyi tapşırıqları layiqincə yerinə yetirərək, tez bir zamanda bütün silahlardan istifadə etməyi öyrənmişdi. 1995-ci ildə məlum 13-17 mart hadisələri baş verəndə Milli Ordu dərhal əməliyyata başladı. O faciəli günlərdə Şamil də vətənə olan borcunu yerinə yetirməyə çalışırdı. Əməliyyat zamanı cəsurluğu ilə fərqlənsə də canını ölümün caynağından qurtara bilmədi. Ağsu rayonunun Rəhimli kəndində dəfn edilən şəhidin adına kinoteatr var. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Ramazanov Şamil Ağasəfoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib.